Cari il üzrə döyüş hazırlığı planına uyğun olaraq raket və artilleriya qoşunlarının bölmələri döyüş atışlı taktik təlimlər keçirir. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Planla uyğun olaraq bölmələr daimi dislokasiya məntəqələrindən cəmləşmə rayonlarına çıxarılaraq ərazidə açılma, atəş mövqeyinin tutulması və texnikaların döyüş vəziyyətinə gətirilməsi üzrə normativləri yerinə yetiriblər. Təlimin keçirilməsində əsas diqqət raket və artilleriya bölmələrində komandirlərin idarəetmə vəzifələrinin təkmilləşdirilməsinə, hərbi qulluqçuların bili və bacarıqlarının artırılmasınaələcədə Döyüş əməliyyatları zamanı fəaliyyətlərin planlaşdırılması və digər qoşun növləri ilə qarşılıqlı əlaqənin inkişaf etdirilməsinə yönəldilib. Real döyüş şəraitinə uyğun keçirilən təlimdə şərti düşmən hədəflərinin sərras atəşlə məhv edilməsi üzrə qarşıya qoyulan tapşırıqlar uğurla yerinə yetirilib.